Siz heç analogu olmayan yaltaq görmüsünüz? Görməmisiniz? Onda yaxın əyləşin, mən sizə görsədim. Bax, bu ağsaqqalın dediklərinə qulaq asın. Burada deyibləri, yaşı çoxdur, amma ağlı yoxdur. Utan hə. Müharibə şəraitində yaşayırıq. Allah prezidentimizə can sağlığı versin. Heç kim fikirləşmiş ki, bir dənə samolyot 40 milyondur. Onun fikirləşən yoxdur. Nöydün pulu hara gedir, nöydün pulu silaha gedir. Bundan qabaq nətər idi? Hamımızın vertolyotumuz olmalıdır ki. Düzdür, bəli, nazirlər var. Bilirik onu hamımız. Amma o demək deyil ki, prezident pisdir, ya filan kəs pisdir, nöydün pulu hara gedir. Bir dənə samolyot 40 milyona əmələ gəlir. 40 milyon bir dənə samolyot çıxdı, bir dənə raket attı, vurdu, 40 milyon yandı. Onu fikirləşən, nöydün pulu ora gedir, göyə. Nəyə görə? İndi yaşayırıq. Hamı deyir, pulsuz mana geçsin, hədiyyə eləsin. Elə deyil. Yaşayırıq, buna min şükür. Min şükür, hər şey var. Göz qabağında, bak. İmkanım çatan almalıyım. Bilirsən. Ha qardaş, hamısına... Mən bir kilo almağı bilmirəm. Yarım kilo. Bilməm, düz Yarım kilo. müharibə yaşayır. Amma gəlib cəmaatın qardaş, cibinə, ha qardaş. gəlib adamın cibinə Heç kimin çıxmamalıdır. eşit, o vaxtı müharibədə hamı taxta yiyir, ağac yiyibdi onlar. Biz müharibə şəraitində yaşayırıq. Biz svobodunu yaşamırıq. Müharibə yox idi. Necə olurdu bu? Ne təri? O 30 il idi ben necə olurdu bu? Necə 30 ildə yığdı qazandığını bütün verdi daha silaha. Ha qardaş, bəs ac qalmaq söz götürməkdən yaxşıdır. Ac qalmağa razıyam amma söz götürməyə yox. Hərənin öz miliniyası var. Allah da nazı alıb bizim. Kim acından ölür, kimi toxunur, heç kim de acından ölür. Maşın əlindən tərpənmək mümkün deyil maşın əlindən tərpənmək. Bax bir dənə maşın əlindən tərpənmək mümkün. Pulu olmayan maşın nə ilə olur? Pulun olmasa ayaqqabını nə ilə olarsın? Ayağında varsa bu imkanın var. Yoxdur ayaq yalın gəz. Valla mən nə deyim ki, mən narazı deyil. Nə devlətimdən, nə ölkəmdən. Qalib ölkədir, çox sevindim. Bir kilo almağı bilmirəm sənə, bana bəramdır. Evdə uşaq var, bir kilo ala bilmirəm. Özüm də işləyirəm.